Hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Xırdalandayıq, mərkəzdə, icra hakimiyyətinin yaxınlığında belə bir 3 otaqlı mənzilimiz çıxıb satışa, 68 kvadrat metrdir sahəsi. Qiyməti də 75 min manat olacaq. Elə qiymətin bu başdan deyək və keçək mənzilin təqdimatına. Baxın, gördüyünüz kimi, bax bura giriş hissəsidir. 3 otaqdır, dediyim kimi. Bax burada qəşəng şkaf yığmaq üçün yeri. Sağda sanitar qovşağıdır. Baxın, bura sanitar qovşağıdır. Aksesuarlar da hamısı quraşdırılıb. Keyfiyyətli materiallardan istifadə olunub. Duşevoydur, veşilkasına kimi də vurulubdur. Keçək indi digər otaqları da göstərim sizə. Bax, şkaf üçün qəşəng, bax burada bir dənə qəşəng şkaf da yığmaq olar. Bura uşaqlar üçün nəzərdə tutulmuşdur. Deskimizdir, lüstrdur, pərdədir. Hamısı vurulub. Rişatkasına kimi vurulub. 6 mərtəbəli kupçalı binanın birinci mərtəbəsində yerləşir bu mənzilimiz. Koridorunda gördünüz, yəni yaşayış var. Köhnə binalardandır. Yəni bir 10 ilin binasıdır, belə deyək. Bura qonaq otağıdır, yəni qonaq otağından başlamışdıq elə təqdimata. Bura bizim ikinci yataq otağımızdır. Böyüklər üçün nəzərdə tutulmuş. Bu otaqda da gördüyünüz kimi pərdədir, lüstrdur, hamısı vurulubdur. Pəncərənin rişotkasına kimi vurulubdur. Gəlirsiniz, baxırsınız, hörmətli izləyicilər, qiymət mükəmməldir. Yəni bu qiymətə 3 otaqlı mənzili yoxdur. Qonaq otağını bir daha göstərək. Burada bizdə yerləşir mətbəx, mətbəx də bir 6 kvadratdır, 6 yarımda belə. Normaldır. Burada da lüstru var. Və burada balaca belə bir balkonumuz da var, onu da göstərək sizə. Bax, görürsünüz, rişotkasına kimi vurulub. Bax, kollektor sisteminə kimi yığılıbdır. Burada arxada, bax, burada qəşəng bir dənə şkaf da yığmaq olar, banka balon üçün. Hörmətli izləyicilər, həm yer baxımından, geolokasiya yerinə görə deyirəm də, 4 nömrə məktəbin yanındadır. Novostroykadır. Birinci mərtəbədir, yerdəndir birinci mərtəbə. Ona görə qiymət belədir. Yəni ki, burada üçüncü mərtəbədə də elə belə bir mənzilimiz var. Onun qiyməti, yəni içi dolu əşyalı 127 minə qoyulub, start qiymətdir. Onu da indi çəkilişini eləyib təqdim eləyəcəm sizə inşallah. Əlaqə nömrəmiz profildədir. Zəng eləyirsiniz, gəlirsiniz, baxırsınız. Yəni çox gözəl, belə uyutlu evdir. Doğrudan da mənzilimiz uyutlu mənzildir. O belə. Bu gördüyünüz yerdə bütün qranit mərmər olan yerlər hamısı isti poldur, isti döşəmədir. O mətbəx də isti döşəmə idi. Bir dənə spalni otaqları laminat eləmişik. Gəlirsiniz, baxırsınız, kim alsa Allah xeyrin versin. Hər kəsin evi olsun. Hələlik bu qədər. Sağ olun.